8 martda anacan, lap tezdən oyanmışam. Əllərimdə gül çiçək, qarşında dayanmışam. Bəli, məlum olduğu kimi martın 8-i Beynəlxalq Qadınlar Günüdür və bugün bəylərimiz sevdiyi, dəyər verdiyi xanımlara digər hədiyələrlə yanaşı gül buketləri də hədiyə edirlər. Əslində güllərin hamısı gözəldir. Büdcəmiz hansına uyğundursa ona təbii ki. Qiymətlər qane eləyir mi? Normaldır, məncə normaldır. Neçə aldınız gülü? 2 manat 50 qəpik bir dənəsini. Sizcə əvvəlki günlərlə müqayisədə fərq var mı yoxsa? Biraz artım var, bir balaca var artım. Özəl olan yerlər biraz bahadır düzü, amma belə səyyar satıcılar qane eləyir. Neçədən aldınız? 15 tane gül aldıq, 3 buket yəni. Neçə manatdan? 2.50 gülün birini. Bəs əvvəlki günlərlə müqayisədə sizcə qiymətdə fərq var mı? Yox, fərq hiss eləmədim. Çoxdan almamışam da, indi elə rastlaşdım, elə dedim, alım. Daha çox hansı güllərə üstünlük verirsiniz? Sadə güllər. Satış əlbəttə ki, 8 marta görə, digər günlərə görə nisbətən çox olur. Bəs qiymətlərdə necə, artım var mı? Qiymətlərdə deməzdim, çox artım var. Müəyyən qədər olur, yəqin ki, mal qıtlığı ilə bağlı olur bu proses. Amma yəni, müştərilər də razı qalır çox vaxt qiymətlərdən. Ən çox bu qızıl gül satılır. Qiymətlər həmişə kimi standartdır, bir ədədi 5 manat təşkil edir. Daha çox, belə desək, türpan güllərini çox üstünlük verirlər. Bir də qızıl gülə. Onların qiyməti neçədən başlayır? Onlar 5 manata rozalardır. Tülpanlar 3 manatdır. 2 manat, 3 manat artım olub, belə desək. Güllər neçədən başlayır? Güllər 2 manatdan, 1 manatdan. Belə. Bəs əvvəlki günlərə nisbətən tələbat çoxdur, yoxsa? Tələbat bir balaca, hə, bayram da, fəsətəki. Ona görə bir balaca tələbat var. Daha çox hansı güllər alırlar? Roza alırlar, bir də tülpan. Ən çox tülpan. Onların qiyməti neçədir? 2 manat, 2 manat 50 qəpik. Hüseyin Cavid gözəl deyirdi. Qadın gülərsə, bu ıssız mühitimiz güləcək. Sürüklənən bəşəriyyət qadınla yüksələcək. Əziz, dəyərli xanımlarımız, sizin üzünüzdən hər zaman gülüş, canınızdan sağlamlıq əksik olmasın. Hər zaman yanınızda sizi özəl və dəyərli hiss etdirəcək bəylərimizin olması diləyi ilə. Gününüz mübarək.